İlgizle izleye bir zeng geldi. Zeng her birimiz Targovu Mehtiş kimi tanıdığımız onun evladı hakkındaydı. Biz de geldik Xırdalana. Mehtiş bak bu mənzildə yaşayır. Burada anayla bir yaşamsan sen? Ha. Xalam zad var, onlar da mənə saymır. Gəlmir. Tək başına burada qalırsan. Ha. Ana rəhmətə gedib. Ha. Nə vaxt rəhmətə getdi? 3 ay 4 ay ola. Rəhmətə gedəndə burdaydın sən? Yox, gəldim evə. Gördüm heç nə zad yoxdur. Hər şey yığışdırıblar. Kamaz gəlmişdi. Kamazdan kimsə yığışdırıb. İcazəsiz bəs evin açarı kimdi? Onda lomla açılmışdı kapı. Sən belə yerdə yaşayırsan indi. Bir şərait yox. Başdan ayağı bura xəstəlikdir. Ay, ana rəhmətə gedib. Nənə, baba. Onlar gəlmir heç bizə. Bəs onu kim dəfn elədi ananı? Onu bilmirəm. Və nənə bilir ki, sən burada bax belə tək qalırsan. Bilir. Bilir. Nənənin adı, babanın adı nədir? Mənim adı Durnadır. Babamın adı Rafi.